Redaksiyamıza Bakı Gəmi Qayırma Zavodu ilə bağlı şikayət daxil olub. Belə ki, zavodun keçmiş işçisi Yalçın Mahmudov vəziyyətin acınacaqlı olduğunu və işçilərin hüququnun pozulduğunu deyir. O, eyni zamanda bildirib ki, şöbə müdürü Elxan Tağıyev ən rüşvətxor və riyakar adamdır. Daha ətraflı video reportajda. Mahmudov Yalçın Sabiroğlu 2020-ci ildən deməli, Bakı Gəmi Qayırma Zavodunda işləmişəm. Yəni, kollektivdə işləmişəm, çalışmışam. 3 il orada çalışırdım və orada olan bir çox qanunsuzluqlar, ümumiyyətlə, zavodun prosedurları, nizamnaməsinə qarşı olan negativ hadisələr, negativlər mənə çox narahat edirdi. Yəni, orada bilə vasitə elə bir ab-hava var ki, orada deməli, kimin deməli, əlində hakimiyyət imkan var, hamısı öz qohumlarını, əqrəbalarını öz deməli, himayəsi altına yığırlar. Yəni, heç kimi olmayanlar, qara fəhlələr, rəiyyət, yəni, üzrəraq pis yaşamalıdır orada. Mən bunun haqqında çox etirazlarımı bildirmişəm zavod rəhbərliyinə, hətta şöbə rəisimə, Elxan Tağıyev. Bunun deməli, tabeliçiyində olan şöbədə əksəriyyəti qohumlarıdır. Hamısı da ki, vəzifədə olmayanlar da kölgədə gəzirlər. Zavodda maraqlı bir tendensiya var. Yəni, heç bir ali təhsil olmayanlar, hətta natamam ali təhsil olmayanlar, heç bakalavrdan danışmıram. Bu adamlar zavodda idarə etmə orqanında işləyirlər. Çox maraqlıdır. Yəni, analog olmayan bir prosedurdur, qayda qanundur. Mən bunları etiraz edəndə HR-lıq mənədir ki, bu təbii zavodun daxili işidir. Yəni, onları bizim ixtiyarımız çatırdı. Ama qardaş, ola bilməz axı. Bu boydana qanunsuzluq, bu boydana cinayət ola bilməz. Bu dövlət əhəmiyyətli zavoddur. Dövlət əhəmiyyətli məhsul bıraxır. Azərbaycan dövlət başçımız, dövlətimiz buna küllü miqdarda pul ayırır. Yəni, nətər ola bilər ki, bunun heç bir mütəxəssis olmayan zavod elminə aid olmayan, təhsil olmayan insanlar bu idarə etmə oranında rəhbərlik eləyə bilərlər. Yəni, bu mümkün olan şeydir. Səhər bu bir hadisə olsa, insan həyatıdır. Bu burada milyonlar xərclənir bu deməli, ictimai əhəmiyyətli məhsula, cəmiyyə. Bu necə ola bilər yəni? Yəni, bu heç bir suala cavab verilmir. Haradasa 2 aydan, bəlkə də 3 aydan çox olar yaxınlarda bizim zavoda Elşad müəllim Nuriyev təyin olunub, direktor. Ondan qabaq İmamverdi müəllim idi. Demək olar ki, qohumbazlığı, nətər deyərlər, əqrəbabazlığı ilk, yəni, demək, dəvə salan elə İmamverdi müəllimin özü olub. Bütün zavodun ofisində, yəni baş ofisdə, öz qohumları, sexlərdə, şöbələrdə onun qohumlarıdır. Hamısı da ki, Ağqasqa idarə etmə orqanında işləyirlər. Biz fikirləşdik ki, İmamverdi müəllimi çıxartdılar, yəqin Elşad müəllim gələr, bu qanunsuzluqlara, bu başlı-başınalıqlara son qoyar. Amma tamam tərsini oldu. Elşad müəllim gəldi, heç bir sual vermədi, heç bir tədbir görmədi, heç bir işçi ilə, ümumiyyətlə, bütün zavodun işçi heyətinə iş danışmadı, söhbət eləmədi, bir tanış olmadı. Biz birdən sonra bizdən soruşmadı ki, ay insanlar, ay işçilər, sizin problemimiz nədir, necə işləmişsiniz? Gəldi, gəlmədi, soyqırım başladı zavodda. Yəni, küllü miqdarda cəmaatı işdən çıxartdı. Yəni, əlində sənəti olanlar, profesional sənəti olanlar da bu haqsızlıqları, bu yersizlikləri gördü. Çoxu da götürdü sənətlərini, çıxdı getdi ya xaricə, ya başqa şirkətlərə. Zavod qaldı o naşı ustaların əlində. Düzündür, hamısına demək olmaz. Yəni, orada şükür Allaha ki, bəlkə 1, 2, 3 ya 5 yəni, mütəxəssis qalıb. O da fəhlə sinifindən, ustalardan. Ağqasqalar demək olar ki,
yani deyirəm 100%-dan 70% ağsaqqalların heç biri o sahənin mütəxəssisi deyil. Yani bizden qabaq işleyen xarici vətəndaşlar ki olub orada mütəxəssislər, onlardan bir bağlaca nə götürüblərsə onu da tətbiq edirlər. Amma belə elmi, heç birinin elmi təhsili, yəni bakalavr təhsili, zaten ali təhsili yoxdur o sahə üzrə. Olan da azdır. Bu yaxınlarda artıq gördüm ki, yəni o şey ixtisarlar çoxalır. Hiss elədim ki, bu yaxınlarda mənim də deməli ixtisarımın vaxtı gələcək, kontraktımın vaxtı gələcək daha doğrusu. Bərara qərara gəldim ki, Elşad müəllim Nuriyevlə qəbuluna gedim, bir ona söhbət eləyim ki, yəni bu nə olan şeydir də?